Həyatda hər bir insanın tarixi dəyəri onun öz xalqı və milləti qarşısındakı xidmətləri ilə ölçülür. Xalqımızın vətənpərvər və şücaətli oğullarından biri polis polkovniki Sadir Məmmədovdur. Onun şərəfli, ləyaqətli zabit ömrü vətənin dar məqamında torpaqlarımızın müdafiəsi uğrundakı xidmətləri olduqca təqdirə layiqdir. Onun mənalı ömür yoluna, tərcümə halına nəzər saldıqda mənsub olduğu xalqın tarixi keçmişinə, milli mədəni irsinə, mənəvi dəyərlər sisteminə bağlılığının şahidi olursan. Yüksək əxlaqi keyfiyyətləri el obasından, ata-babalarından aldığını hiss edirsən. Sadir Məmmədov 1950-ci ilin fevralın 14-də Qarabağ mahalında Kəncərli elinin hörmətli ağsaqqalı Surxay kişinin ailəsində dünyaya göz açıb. O hələ kiçik yaşlarından, tay tuşlarından seçilərək məğrur görkəmi, mətun duruşu ilə sanki gələcək peşəsinin xarakterini özündə formalaşdırıb. Zabit olmağı, xalqın asayişinin keşiyində durmağı hər şeydən üstün tutan Sadir, orta məktəbi bitirdikdən sonra Gəncə Pedaqoji İnstitutunun Tarix Fakültəsinə qəbul olunub. Ali təhsilini müvəffəqiyyətlə başa vurduqdan sonra o bir müddət Ağdamın Söyüdlüqol kənd orta məktəbində tarix müəllimi, sonra direktor müavini, daha sonra isə Üzeyir Hacıbəyev adına Ağdam Musiqi Texnikumunda müəllim işləyib. 1971-ci ildə SSR Silahlı Qüvvələrində hərbi xidmətə yollanan Sadir, hərbi xidməti Ermənistanın Lernakan şəhərində keçir. Erməniləri və onların xislətini daha yaxından tanımış olur. Hərbi xidməti bitirdikdən sonra vətənə qayıdan Sadir, hələ uşaqlıqdan könlündəki arzu diləyə, polis olmağa can atırdı. Ataların belə bir məsəli var, niyyətin hara, mənzilin ora. Elə bu məqsədlə o, ata-anasının xeyir duasını alaraq Özbəkistana üst tutur. Orada daxili işlər orqanlarında işə başlayır. Zaman keçdikcə öz işi və peşəsinə bağlılığı onu daha məsul vəzifələrə gətirir. 1973-cü ilin oktyabrın 1-də Sadir Məmmədov Buxara vilayətinin Nəvayi şəhər Daxili İşlər şöbəsinin Cinayət Axtarış şöbəsinə əməliyyat müvəkkili təyin olunur. Qərib eldə olsa da, o özünün ciddi xarakteri, peşəkarlığı və işində qazandığı nailiyyətləri ilə kollektiv içində böyük hörmət qazanır. 1979-cu ildən onu Buxara şəhər Daxili İşlər İdarəsinin Cinayət Axtarış şöbəsinin rəisi vəzifəsinə irəli çəkirlər. Buxara vilayətində mütəşəkkil cinayətkarlığa qarşı göstərdiyi əzmkarlıq, şücaət rəhbərliyin diqqətindən yayınmır. Onun əməliyyatçı kimi peşəkarlığı, cəsarəti bütün vilayətə yayılır. O, dəfələrlə mükafatlandırılır. Bütün bu keyfiyyətlərinə görə onu 1982-ci ilin iyulunda Moskvaya, SSR Daxili İşlər Nazirliyinin akademiyasına göndərirlər. Sadir Məmmədov harada oxunmasından, harada işləməsindən asılı olmayaraq orada özünə dostlar qazanır və bu dostluğa münasibətdə hər zaman etibarlılıq nümunəsi göstərir. Bunu onun akademiya illərini əks etdirən fotoalbomlarından da izləmək mümkündür. 1984-cü ildə SSR Daxili İşlər Akademiyasını fərqlənmə diplomu ilə bitirən Sadir Məmmədov vətənə, Bakı Milis Məktəbinə təyinat alır. O burada xüsusi fənlər üzrə müəllim, baş müəllim və həmin kafedranın rəisi vəzifəsində işləyir. Onun həyatının bundan sonraki məqamlarını Sadir müəllimin öz dilindən eşitdik. Ulu Öndər Heydər Əliyev 1987-ci ildə 21 oktyabrdakı istefa verdi siyasi büronun üzvlüyündən və SSR Nazirlər Sovetinin birinci müavinliyindən. Hələ o vaxt Qarbaçovun iqtisadi məsələlər üzrə köməkçisi Aqambekyan Yerevanda, İrəvan ora bizim torpağımızdır da, İrəvanda mitingdə demişdi ki, artıq 7 gündən sonra bizim Qarabağ bizimdir, biz Qarabağ alacağıq, artıq bizim sipər yoxdur, Qarabağı heç kim müdafiə edəməyəcək. Əliyev Mərkəzi Komitədən getdi, siyasi büronun üzvlüyündən getdi və Fransanın Humanite qəzetində müsahibə verdilər. Çox özbaşınalıq yaranmışdı. Rəhbərlik
əməliyyat şəraitinə nəzarət edə bilmirdi. Bax, o dövrdə silah-sursat Ağdamda o könüllü dəstələr özləri, o imkanı olan insanlar köməklik eləyirdi. Silah yox idi, polislərin silahlarını əlindən almışdılar. Ən avangard mübarizə aparan o dövrdə Dağlıq Qarabağda Azərbaycan tərəfindən daxili işlər orqanları idi, polis əməkdaşları idi. Eyni zamanda SSR-nin o ki, daxili qoşunların hərbiçiləri Dağlıq Qarabağda idi. Onlar tərəfindən imkan vermirdilər ki, tədbirlər görülsün. Qarbaçov niyə pozdu SSR Konstitusiyasının 71-ci maddəsini, Azərbaycan Konstitusiyasının 119-cu maddəsini? Bakıda götürdü fövqəladə vəziyyət xalqa elan eləməmiş. 20 yanvar qırğınını törətdi. Sındırmaq üçün xalqın əzmi, amma sınmadı. Azərbaycan onsuz da milli azadlıq uğrunda mübarizəni apardı və müstəqilliyi əldə etdi. Mən o vaxtlar, o dövrdə Daxili İşlər Nazirliyi ilə 11 fevral 88-ci ildə Qarabağa ezam olundum. Dağlıq Qarabağa, o kətlərdə, Meşəlidə qalmışam gecələr, nə bilim, Ballıcada, Kosalarda, Kərgicahanda cəmaatı sakitləşdirmək üçün, ancaq rəhbərlik zəif idi, heç bir iş görə bilmirdi. Bu vəziyyətlə məni elə həmin orada ezamiyyətdə olurlar, Şuşa rayon milis şöbəsi idi, o vaxt adlandırılırdı. Polis şöbəsinə rəis təyin elədilər. Və hadisələr çox ağır gedirdi. Necə gedirdi? Silah yox idi. Polis yalnız özü vuruşurdu. Polis ancaq özü müqavimət göstərirdi. Əhalidən silahları yığmışdılar. Fövqəladə vəziyyət elan olunmuşdu. Komendant saat idi. Artıq SSR-nin silahlı qüvvələri Xan kəndində, Ağdamda, Şuşada rotalar, alaylar yerləşdirmişdilər. Məsələn, Xoramır kəndi vardı. Xoramır kəndindəki ermənilər atırdılar, boşalır, gah bizimkilər 7 dəfə, 8 dəfə yadımdadır ki, o vaxtlar o kəndlər arada da qalan polis əməkdaşı idi. Təşkilat komitəsi də, hərbiçilər də tələb edirdilər məndən ki, Azərbaycan tərəfini sakitləşdir. Belə deyirəm, axı, buradan təxribat törədirlər, girov götürürlər. Burada mitinqlərdə İrəvandan təzyiqlər göstərirlər. Bir faktı da qeyd edeyim sizə. Elə gün olub ki, Xocalıda polis bölməsi yaradılıb, o vaxtları nəqliyyat polisi orada yox olur. Deməli, 32 reys, 33 reys ya 40-la Yerevandan erməni gəlir, tökülürdü. Bunun qabağını hamısını polis aldı, Xocalı polisi. Hamısının qarşısını aldı. Polis qarışırdı. Eyni zamanda burada həm diplomat olmaq lazımdır, həm də döyüşçü olmaq lazımdır. Deyərdim ki, Dağlıq Qarabağın özündə, mən Şuşada hələ rəis olanda, bütün silahları yığdılar. Mən Məhəmməd Əsədovdan xahiş elədim ki, bəs silah gedər, türmədən götür. Mən Aydın müəllim vardım, türmənin rəisi. Xahiş elədim, ondan 3-4 dənə bizə avtomat verdi, polis şöbəsinə. Silahsız idik. Hərbiçilər sanki bu silahları bizdən yığırdı, amma ermənilərdə daha böyük müasir silahlar olurdu. Bunların hamısının qarşısında duran, bax belə polis əməkdaşları ilə könüllü yaradılmış dəstələrdir. Müdafiə Nazirliyi yoxdur. Bütün bunlara baxmayaraq Şuşa rayon Daxili İşlər Şöbəsində işlədiyim müddətdə sanki bütün əraziyə nəzarət edirdik biz. Harda hansı hadisə olurdusa, mərhum Məhəmməd Əsədov deyirdi ki, Məmmədov, get, məsələn, Martuni'dir də, o vaxt adlandırırdı da bizim Xocavənd rayonu. Get orada falan hadisə olub, mənə məruz elə. Baxmayaraq ki, mən Şuşa rayon polis şöbəsinin rəisi idim. Yəni, belə çətinlik, eləcə də Ağdərədə, eləcə də Xocalıda, hansı hadisə olursa, hamısına mən gedirdim. İdarənin funksiyasını yerinə yetirirdim mən, Dağlıq Qarabağın. Və bununla da 90-cı ildə məni Dağlıq Qarabağ Muxtar Vilayət Daxili İşlər İdarəsinə rəis müavini təyin elədilər. Artıq Volski getdi, Azərbaycanlıların düşməni idi də, bilirsiniz, Volski. Onunla mənim çox toqquşmalarım olub. Hətta məni istəyirdi ki, daxili işlər orqanlarından xaric elətdirə. Orada faktlar var idi. O özləri, onlar, bax o Volskinin rəhbərliyi altında Tumanyans vardı, Robert. Hansı ki,
Daxili İşlər İdarəsinin rəisi idi. Polis işçiləri girov götürürdülər. Nə bilim, vətəndaşları girov götürdürdülər. Tam demək olar ki, Azərbaycanlılara qarşı soyqırım elan eləmişdilər. Onda Müdafiə Nazirliyi Azərbaycanda yoxdur. Dağlıq Qarabağda o vaxtları mənim təklifimlə Təşkilat Komitəsi və Daxili İşlər Naziri Məhəmməd Əsədov 32 bölmə yaratmışdılar, polis bölməsi. Onlardan da polis bölmələrindən biri Ümudlu deyildi. Sırxəvətdə vardı, Dolanlarda vardı, Hadrutda vardı, sonra Xocalıda polis bölməsi, şəhər polis bölməsi yaradıldı. Yəni onlardan da biri Ümudlu kəndində idi. O vaxtları artıq İmarət Qərbət kəndinə, Umudluya qarşı ermənilər yuxarıdan atırdılar. Bu momentdə polis işçiləri qoşulurdu. Yəni burada sabitliyi yaratmaq üçün Təşkilat Komitəsinin tədbirləri idi. Hərbiçilərə də bel bağlamaq mümkün deyildi. Çünki Sovetin hərbiçiləri idi, SSR Daxili İşlər Nazirliyinin daxili qoşunlarının hərbiçiləri idi. Bilinmirdi ki, bu girov götürülən, bu döyüşləri təşkil edən, onlara sərf edirdi necə? Əgər bir girov Azərbaycanlı götürülürdüsə, buradan örgədirdilər ki, bir girovda siz erməni götürün ki, dəyişdirək. Başqa cür mümkün deyildi. Martunidə Daxili İşlər Şöbəsinin rəis müavini Nuğay müəllimi də girov götürmüşdülər. Oradan da erməniləri Füzulidə girov düşmüşdülər. Onları biz bax Respublika Prokurorluğunun müstəntiqi vasitəsilə dəyişdik o girovları. Ermənilər təxribatlar edirdilər. Hələ o vertolyot hadisəsində, yadınızdadır, 20 noyabr 91-ci ildə 3 nəfərin mən cənazəsini apardım. Jinkin komendatı Minvodda təhvil verdim. Kaçerov vardı, MVD SSR-in gedirdi, o vaxtlar Daxili İşlər Nazirliyi. Onun nümayəndəsi Kaçerovu və Kavalyov mənim rəisim idi, general. Onu Nijni Novgorodda, o vaxt Qorki şəhər adlandırılır. Gəldim ora, gördüm ki, orada bir erməni olubdu, Çaskovu. Onu göndəriblər, geyib orada təxribat edib ki, Azərbaycanlılar Rus generallarını qırıblar. Orada Patapov vardı, Nəçərnov idi. Mən dedim, axı elə olmayıbdır. Ərazi bizimdir, Dağlıq Qarabağ bizimdir, Qara kətlə bizimdir, orada erməni icması yarayır, ermənilər vurubdur. Görün, bunlar nə cür təbliğatla məşğul, onlar 100 ildir bununla məşğuldular. 20-ci əsri, bütöy əsri onlar təbliğatla məşğul olub. Yalançı erməni soyqırımı filan yaradıblar, bax belə xofla dünyada imc yaranmağa. Amma bugün müasir dövrdə çox gözəl ki, 93-cü ildə Ulu Öndər gəldi, qayda qanun yaratdı, sabitlik yaratdı. Müdafiə Nazirliyimiz yarandı. Bugün bizim ordumuz, fikir ver, Cocuq Mərcanlı çox məşhur bir kənd olubdur. Bizim ordumuz xilas elədi. Möhtərəm Prezident, Ali Başkomandanın rəhbərliyi altında. Seysulan, mən o yerlərin hamısını bilirəm, o yüksəklikləri. Görün, imkan versələr, mən bilirəm ki, bir həftənin içində bir dənə erməni Dağlıq Qarabağın ərazisində qalmayacaqdır. İndi o dövr deyil artıq. Onlar başa düşüblər ki, xeyr, indi artıq könüllülər onlara qarşı vuruşmur, silahsız. İndi onlara qarşı bizim ordumuz var. Və ordumuzun da başında Ali Başkomandan möhtərəm prezidentimiz var. Əmr versə, mən də bu dəqiqə təhsil müəssisəsini qoyub, geyib, kamuflajımı geyib gedərəm. Yəni ki, elə bir vətənpərvər. Fikir ver, mənə elə gəlir ki, elə Cocuq Mərcanlının, Seysulan, Talış yüksəkliklərinin alınması Şuşanın alınması deməkdir, ona addımdır. Ona irəli getmək deməkdir. İlk addımdır, ona görə o mesajdır onlar. Çünki bizim ordumuz çox qüdrətlidir, güclüdür. Möhtərəm prezidentimiz artıq dünyada təbliğ edib ki, bu hamısı yalan, ermənilərə qarşı soyqırım olmayıb. Daim onlar torpaq iddiaları, ərazi iddiaları ilə Azərbaycanlılığına qarşı təxribatlar aparıblar və onlar uduzublar. Sadir Məmmədov 2010-cu ilin yanvar ayından Bakı Slavyan Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsinin Diplomatiya və Xarici Siyasət Kafedrasının dosenti, Azərbaycanşünaslıq Tədris Mədəniyyət Mərkəzində böyük elmi işçi və Qarabağ bölməsinin rəhbəri vəzifəsində çalışıb.
hal-hazırda isə Azərbaycanşünaslıq Elmi Tədqiqat Laboratoriyasının müdiridir. İşində tələbkarlığı və intizamı onu tanıyanlarda hər zaman ruh yüksəkliyi yaradır. Universitetdə keçirilən beynəlxalq konferanslarda yaxından iştirak edən Sadir müəllim həm də vaxtaşırı olaraq Qarabağ müharibəsi haqqında xatirələrini, bilik və təcrübəsini dövrü mətbuatda nəşr etdirir. Tarixdə o insanların xidmətləri yadda qalır ki, onlar xalqa, vətənə xidmət edir. Bütün zəka və biliyini xalqın gələcəyi üçün sərf edirlər. Sadir müəllim çox ciddi, düzgünlüyü sevən insan olmaqla yanaşı, həm də zəngin daxili aləmi olan bir ziyalıdır. Ona ən böyük mükafatı isə xoşbəxt ailə timsalında Tanrı özü bəxş edib. Bu gün onun ailəsində 3 övlad və 4 nəvə böyüyür. Onunla söhbət zamanı ailəyə göstərdiyi qayğıkeşlik, diqqət, həmçinin içindəki mərdlik, həqiqətsevərlik aydın görünür. Həyatda çox mehriban və diqqətçil insan olan Sadir müəllim ailədə övladlarına qarşı olduqca həssas yanaşan qayğıkeş bir atadır. Təqaüddüyəm, indi elmlə məşğulam. Çalışıram ki, bu bildiklərimi gənclərə aşılayam. Gənc nəsildən nə lazımdır? Gənc nəsil tariximizi öyrənməlidir, keçmişimizi öyrənməlidir, yaxşı oxumalıdır, təhsil almalıdır. Biz keçmişimizi bilməliyik, gələcəyə yaşamaq üçün. Tariximizi öyrənməliyik və təcrübəli insanlar öz təcrübəsini verməlidir və bugün artıq Azərbaycan 18-20-ci illərin Azərbaycanı deyil, 48-ci, 53-cü illərin Azərbaycanı deyil. Artıq bir qüdrətli dövlətə çevrilibdir. Müstəqil olaraq özünü idarə edən, hərbisi olan, güclü prezidenti olan, ali baş komandonu olan bir ölkəyə çevrilibdir. Bugün biz müstəqilik, Azərbaycan dünyada tanınmış və artıq ermənilərin o hiləgər sifətləri açılıbdır. Mənə elə gəlir ki, qələbəmiz də yaxındadır. Bu işin öhdəsindən Azərbaycanın şanlı ordusu gələ bilər. Biz istəmirik, müharibə olsun, sülh istəyirik, sülh olmalıdır. Prezidentin də siyasətinin ən belə yüksək istiqaməti ondan ibarəti sülh yoluyla, diplomatiya yoluyla, yəni başa düşməlidir. Yox, olmadığı təqdirdə yəqin ki, bu labüddür, əhali də buna hazırdır. Çünki aprel döyüşləri bir daha göstərdi ki, Azərbaycan xalqın dünyaya baxışı, vətənə baxışı dəyişdi. Bir dəfəlik vətənpərvərlik ruhunda necə döyüşmək, necə yaşamağı öyrəndik. Bilirsiniz, bunlar hamısı ibrət dərsidir. Ona görə də mən əminəm, yaxın gələcəkdə yəqin ki, o Cocuq Mərcanlıda taxılan bayrağın birini, mən ora sürünə-sürünə gedəcəm. Öz kəndimizə, Şuşaya, çünki hamısı mənim üçün çox doğma yerlərdir.